Herkese salam, kanalıma hoş gelmişsiniz. Müğənni Sevda Yahyayeva ailə həyatı qurduqdan sonra həyat yoldaşı Zakir bəylə dünyanı gəzir. O bir çox ölkələrdə istirahət edir. Müğənni ana olmağa hazırlaşsa da bu onun üçün əncəl deyil. Sevda Yahyayeva İstanbulda istirahətdədir. O sosial media hesabında Türkiyədən yepyeni foto və videolar paylaşıb. Onun paylaşımı hər kəs tərəfindən maraqla qarşılanıb. Gözəlliyinə gözəllik qatan Sevda Yahyayevanın yepyeni fotolarını sizlər üçün hazırlamışıq. İnşallah ki, videomuzu bəyənərsiniz. Videomuzu bəyənib yeni kanalımıza dəstək olmağı unutmayın.